Əvvəla Azərbaycan rəsmilərinin bu açıqlamaya hələ reaksiya verməməsi Ermənistan tərəfinin nə çox güvənmədiklərinin işarəsi olaraq yozmaq olar. Çünki Ermənistan tərəfi dəfələrlə müzakirələrdə müxtəlif həmlələr edib, daha sonra o həmlələrin praktiki nəticələri tam tərsi şəkildə özünü göstərib. O baxımdan düşünürəm ki, Azərbaycan rəsmiləri daha təmkinli davranlar bu işin bir tərəfi. Yəni, son anda nələrsə ola bilər deyə təmkinli davranlar bu baxımdan baxmaq lazımdır. Digər tərəfdən o ki qaldı istəmə məsələsinə, şübhəsiz bu tür müzakirələrin və ya bu cür jest deyəlim, jestlərin qarşılıqlı, müəyyən bir qarşılığı olur. Bəzən bu qarşılıq deyil, sadəcə qarşı tərəfə müsbət məramı və ya güvənirliyini təmin etmək baxımından da bu həmlələri edilir. Bu həm də qarşı tərəfə hər hansı bir müsbət siqnal verməkdir, yoxsa dünya ictimaiyyətinə də nümayiş etdirməkdir ki, baxın, biz humanist davranırıq. İki istiqaməti var, həm xüsusilə Azərbaycan tərəfinə müsbət bir, pozitiv bir mesaj verməklə yaxından əlaqəlidir. Ki, bu həm güvənirlik baxımı önəmlidir, həm də təhlükəsizlik xidmətinin açıqlamasında xoş məramdan əlavə, həm də iki ölkə arasında ki, əvvəlki razılaşmalara uyğun olaraq. Çünki bilirsiniz, bu cür hərbiçilərin, yolunu azan hərbiçilərin ya da yolunu səhv salan hərbiçilərin qarşılıqlı qaytarılması prosesini elə Azərbaycan özü başladı bir iki dəfə. Xatırırsa, daha əvvəl səhv eləmişdə 3 nəfər hərbiçinin geri qaytarılması prosesi baş vermişdi. Ümumiyyətlə, Azərbaycan bu şəkildə... Dekabrda 2 Azərbaycanlı hərbiçi qarşılığında 32 erməni əsgərini qaytardı. Ümumiyyətlə, Azərbaycan bu məsələdə, yəni hərbi əsirlərin qaytarılması məsələsində yetərincə, yəni mən dərim dəfələrlə daha güclü formada öz xoş məramını da, niyyətini də həm dünya ictimaiyyəti, həm Ermənistana yönəlik addımlarını da ortaya qoyub. Yəni, daha əvvəl Tiflis hadisəsi var, Tiflisin vasitəsilə səfərəmizdə 20-yə yaxın hərbiçinin qaytarılması məsələsi vardı. Daha əvvəl cinayət törədən, amma müəyyən bir müddəti yatdıqdan sonra xoş məram göstərilib Azərbaycan dövlətinin verdiyi addımlar var. Düşünürəm ki, o addımlarda Ermənistan buna əvvəllər reaksiya vermirdi ya da negativ reaksiya verirdi. İndi daha müsbət reaksiyalar verməyə başladığını görürük. Daha əvvəl qarşılıqlı idi, indi biraz daha qarşılıqsız formada bunu göstərməyə çalışırlar. Düşünürəm, bu məsələ həm də iki ölkə rəsmilərinin, Xarici İşlər Nazirləri formatında olsun, ondan sonra Antalya'daki diplomatik forum çərçivəsində olsun. Düşünürəm orada, ki, görüşlərdə də bu məsələ, o məsələ orada da gündəmə gəlib deyə düşünürəm. Maraqlı bir nüans da var, Nazim bəy. Qeyd olunur ki, əlbəttə ki, Azərbaycan hərbçisi geri qaytarılır və bu istiqamətdə Azərbaycanla Ermənistan arasında əvvəlcədən razılaşdırılmış məqamlar üzrə də. Vurğuladınız ki, Azərbaycan rəsmi qurumları məsələyə yəqin ki, hələ ki ona görə münasibət bildirmir ki, Ermənistana bir o qədər də güvənmir. Yəni, deyirsiniz ki, bu istiqamətdə müəyyən dəqiqləşdirmələr apardıqdan sonra ictimaiyyətə məlumat veriləcək, yoxsa necə? Düşünürəm ki, yəni... Yəqin ki, olsa təmaslar olur. Ümumiyyətlə, burada iki məqam var. Birincisi, bu güvənmə məsələsidir. Digər tərəfdən çox maraqlıdır. Əslində, biz bunu son üç illik period içərisində gördük. Yəqin ki, rəsmilərin bununla bağlı öz mətbuat siyasəti var. Adətən bu cür addımlar, həmlələr, istərsə Azərbaycan-Ermənistan arasında görüşlərdə Azərbaycan rəsmiləri mümkün qədər təmkinli davranırlar. Məsələn, ilk görüşlərlə bağlı mesajlarda ya da hansısa bir qarşılıqlı bir sənət mübadiləsi filan bunlarla bağlı ilk açıqlamalar adətən böyük nisbətdə Ermənistandan gəlir ilk olaraq. Ya xarici başqa vasitəçilərdən ya da Ermənistandan gəlir. Azərbaycan tərəfi bu məsələlərə mümkün qədər təmkinli davranır. Həm də mən deyərdim, bu bəzən də İki problemi də bərabərinə gətirir. Azərbaycanın informasiya, Azərbaycan jurnalistlərinin informasiya almasının, analitiklərinin məsələyə münasibətində daha məlumatları yerli mətbuatdan almasını çətinləşdirən bir məqamdır. Eyni zamanda zaman-zaman erməni tərəfini informasiya mübarizəsində önə çıxaran bir negativi də təmsil edir. Daha operativ şəkildə olmasında düşünürəm ki, fayda var. Biz müharibə dövründə bunu bacardığımızı ən yuxarı səviyyədə göstərmiş bir dövlət mekanizmasına sahib olduğumuzu da ifadə eləmişdi. Ən yuxarı səviyyədə bundan bağlı açıqlamalar gəlmişdi. İndi biraz daha təmkinli yanaşılması əslində ola bilsin ki, hansısa motivləri var, bizə məlum olmayan motivləri var, amma biraz əvvəl qeyd elədiyim problemləri də özündə ehtiva eləyən bir durum olduğunu da ifadə eləmək lazımdır.